Ve buna göre de menden gelip soruşanda ki, mesela Çeçenistan'da müharibə gedir, cihattır. Ben deyirəm, kardeş, onların öz problemidir, onlar için cihattır. Onlar öz dövlətini, öz torpağını müdafiə edir. Onlar özü bilər, ama bizim için, Azerbaycanlılar için fardu ayn değil. Bizim öz problemimiz var. Qarabağdır bizim için fardu ayn. Lakin, eyni zamanda mən demirəm ki, orada ölənlərin hamısı şəhid deyil. Orada heç cihad yoxdur. Onlar heç bilmirlər nəyə görə vuruşurlar. Mən bunu da demirəm. Mən istəmirəm özümə düşmən qazanım. Mənə bu lazım deyil. Həmçinin mən yenə demirəm ki, ay cəmat, Çeçenistanda qardaşlarımız məhv olur. Kim bacarır, qoy geçsin ora. Bunu da demirəm. Deməmişəm, demərəm də. Çünki bu salahiyyət mənim əlimdə deyil. Kiminsə sərhədi keçib o tərəfə kiməsə kömək etməyə getməsinin səlahiyyəti sərhədi qoruyanlardadır. Məndə deyil. Mən nə ixtiyarın sahibiyəm ki, kiməsə ora getməyi tövsiyə edim. Ona görə məndən belə bir şey kimsə eşidibsə, qoy gəlib üzümə desin. Desin ki, sən bunu demisən. Hər ikimiz and içək, o da desin, demişəm. Mən də deyim ki, deməmişəm. Sonra Allahın lənəti olsun yalan danışanlara. Necə ki, Peyğəmbər s.ə.v. onun yanına kitab əhli gəlir və deyirlər ki, Allahın oğludur İsa aleyhissalam. Sən bu barədə nə deyə bilərsən? Peyğəmbər s.ə.v. deyir ki, xeyr, bu Allahın elçisidir. Onlar mübahisə etdikdə Allah təala ayə nazil edir. Deyir ki, gedin öz həyat yoldaşlarınızı, övladlarınızı da gətirin bura. Biz də öz həyat yoldaşlarımızı, övladlarımızı çağıraq, hamılıqla and içək. Biz and içək ki, o Allahın övladı deyil, Allahın elçisidir. Siz də and için ki, o Allahın övladıdır. Sonra Allahın lənəti olsun yalan danışanlara. Və kitab əhli gəlmir. Kitab əhlinin alimləri bilir ki, Allahın lənəti gəlsə onlara pis olacaq. Və kim isə cürət edirsə Allahın lənətini qəbul etməyə, mən hazıram. Qoy gəlsin üzmə dursun ki, mən belə bir şey demişəm, mən ona cavab verməyə hazıram. Qorxmuram, heç yerə də qaçmıram. Əgər demişəmsə, qoy gəlib üzmə dursunlar.